Ceyhun Əlidən Milli Məclisdən getməsi ilə bağlı açıqlama var. Videoya keçməzdən əvvəl kanala abunə olmağı və bildirimləri açmağı unutmayın. Mövzu haqqında sual və fikirlərinizi rəylər qismində bildirə bilərsiniz. Xəbər verdiyimiz kimi, aparıcı Ceyhun Əliyev Milli Məclisin Mətbuat və İctimaiyyət Əlaqələr Şöbəsinin rəhbər vəzifəsindən azad edilib. O, bununla bağlı açıqlama yayıb. Aparıcı fəaliyyətini televiziyada davam etdirəcəyini bildirib. Peşə xüsusiyyətimdən asılı olaraq fəaliyyətim hər zaman göz önündə olub. 17 illik televiziya fəaliyyəti dövründə hər zaman tamaşaçı üçün çalışmışam və onun yanında olmaq istəmişəm. Bu gün də bunu istəyirəm. Milli Məclis rəhbərliyi ilə fəaliyyətimi parlamentlə əməkdaşlıq müstəvisində keçirmək barədə razılığa gəldik. Milli Məclis sədri Sahibə xanım Qafarovaya qərarıma hörmətlə yanaşdığı üçün təşəkkürümü bildirirəm. Yaradıcı insanım və Milli Məclislə əməkdaşlığımız daha çox televiziya və PR layihələri davam edəcək. Hazırki fəaliyyətimi isə televiziyada davam etdirirəm. Bu müddət ərzində mənimlə çiyin-çiyinə çalışan Mətbuat və İctimaiyyət Əlaqələr Şöbəsinin əməkdaşlarına, xüsusilə də ömrünün 33 ilini bu işə sərf edən Mehman Qayıbova təşəkkürümü bildirirəm.